Esselamu Aleyküm ve Rahmetullah ve Berekatuh. Bugün ayın 21, 12. ay 2025-ci il. Bayıl mikrorayon Yasamal ərazisinə gedən ərzaqlarımız maşına yüklənib. Gün ərzində paylanacaq. Allah Subhanahu taala müsəlmanların malına, mülkünə bərəkət versin. Amin. Esselamu aleykum dəyərli müsəlmanlar, Mizan Yardım Qrupunun üzvləri. Allah sizə bərəkət versin. Bu gün həftənin şənbə günü, dekabrın 20-sidir. Qaraçuxura gələn ehtiyaclı, zəif, yaşlı, xəstə müsəlmanlara çatacaq ərzaq paylarımızdır. Alınıb paketlənib əlhəmdülillah. Buradan hissə-hissə inşallah paylanılacaq. Allah bizdən qəbul etsin. Rəbbim müsəlmanların əhlinə, malına bərəkət versin. Əmin. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuh. Möhtərəm müsəlmanlar və Mizan Yardım Qrupunun üzvləri. Bugün ayın 20-si, 12-ci ay 2025-ci il. Elhamdülillah Mizan Yardım Qrupu tərəfindən ərzaqlarımız alınıb, paketlənib. Gün ərzində paylanacaq. Allah Subhanahu taala müsəlmanların malına, mülkünə, əhlinə bərəkət versin.